Mən Talubla oxuyanda 2015-də oxumuşuq ilk duetimizi. Amma ondan öncə yəni tanış idik. Sadəcə mən onda toylara gedib gəlirdim. Yəni belə efirlərə çıxma filan, mahnı yazdırmaq elə həvəsim yox idi. İstəmirdim də, yəni sevmirdim. Talubla 2015-də duet oxudum. O YouTube-da biz efir filan çıxmadıq. Yəni heç bir verilişlərdə olmadıq. Amma YouTube vasitəsilə biz xaricə çox toya getdik. Hətta burada da olduq, rayonlarda da. Yəni çox, yəni o bir duet mənə yetəri qədər az da olsa, yəni biraz qabağa addımlamağa hə izin verdi. Vasif Əzimovla çox qazanmışam. Sonra Vasif Əzimovla oxudum. Mən Vasif Əzimovla belə deyək də biz ən çox toylara getdik. Ondan daha çox. Amma uğurluğa qalsa mən hər birisinin, yəni mənim üçün əzizdir hər birisi. Yəni mən duet oxuduğum insanlardan hörmət saxlayıram. Yəni bunu hər kəs də bilir. Sadəcə ən uğurluğa qalsa bunu mən hər yerdə də deyirəm. Talib olsa da, olmasa da və yaxud da Vasif olur olmur. Yəni bunu kütlə də belə qəbul elədi. Talibla məni yaxşı qəbul elədilər. Vasif də nədənsə bilmirəm. Qəbul olunmadı mı? İnsanlar başladı mənə aqressiya bəsləməyə. Bəlkə Vasif sənə qısqandılar? Ola bilər, çünki çox elə bir şeylər oldu. Qısqanma filan belə-belə. Amma o mənə yordu. O açıqcası mənə yordu. Hə, mən sevmirəm elə bir şey. Çünki mən işlə elə şəxsi həyatı mən qarışdırmaram. Nəyə görə? İzin vermərəm də cəmaat, kütlə o şeyə qarışdırsın. Çünki mənim o şəxsi həyatıma da təsir eləyir.